İkinci Karabağ Savaşı'nda Ermənistan ordusunun tərkibində vuruşan Suriyalı muzlu döyüşçülərin pullarının Rusiya tərəfindən ödənildiyi bildirilir. Yeni Çağ haber verir ki, Suriyalılar Həqiqət və Ədalət naminə təşkilatı ölkədəki erməni əsilli muzluların Qarabağa göndərilməsi ilə bağlı apardığı araşdırmanın nəticələrini açıqlayıb. Müxtəlif sənədlər və şahidlərin ifadələri əsasında aparılan araşdırma nəticəsində Rusiyanın Liviyadan sonra istiqaməti dəyişdirərək erməni əsilli Suriyalı döyüşçüləri Qarabağa yolladığı məlum olub. Təşkilatın hesabatına əsasən həmin erməni muzluların maaşları da Rusiya tərəfindən ödənilib. Erməni muzluların Qarabağa 5 təyyarə reysi ilə göndərildiyini bildirən hesabat müəllifləri ilk iki səfərin 19-22 sentyabrda, digərlərinin isə 12, 21 və 17 oktyabrda həyata keçirildiyini qeyd edib. Məlumata görə, söz gedən muzluların əksəriyyəti Bəşər Əsəd qüvvələrinin tərkibində olan, lakin Rusiyanın idarə etdiyi 5-ci legionun üzvləridir.